Dəyərli izləyicilər, Elmin balamız 3 ay bundan qabaq mənə müraciət etmişdir. Fevral ayından bəri müalicəmiz davam edir. Boy çəki azlığı ilə bağlı, iştah zəifliyi ilə və qurd invaziyası ilə bağlı müayinələrimizi apardı və 3 aya yaxındır ki, müalicələrimiz davam edir. Deməli, ilk gördüyümüz nəticələr iştahın düzəlməsi oldu və klinik əlamətlərin yoxa çıxması və boy problemi, dediyim kimi, uşaqda həm yaşıdlarından boyu və çəkisi çox az idi. Lakin 3 ay ərzində biz boyda xeyli bir artım hiss elədik və 129 sm-dən hal-hazırda 135 sm-ə qədər uşağın boyunda uzanma hiss olunub. Balamız idmanla məşğul olur, 3 aya yaxındır və qidalanmasına çox gözəl fikir verir və çəkidə də 3 kiloqrama yaxın artıq hiss eləmişik. Ümidvaram ki, artıq 10 yaşlı oğlumuz inşallah 17 yaşında olanda daha yaxşı çəkiyə və boya sahib olacaqdır. İnşallah, əgər ki, zamanımız yetərsə, biz yenə görüşəriksə də, hələ ki müalicələrimiz davam edir, biz onu da sizlə paylaşmağa razıyıq. Hal-hazırdakı 2 ay ərzindəki çox böyük və mükəmməl nəticələrimizi paylaşmaq istədik. Yəni, özüm də çox təəccüblü qaldım ki, boyda bu qədər artım görməyimlə qardaşımızın özünə çox gözəl baxmağı və valideynin ona çox gözəl baxmağı hal-hazırda nəzərimizdədir və müalicələrimiz davam edir.